Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevin təsdiq etdiyi plana əsasən, mayın 16-sından Azərbaycan ordusunda qoşun növlərinin cəlb edilməsi ilə təlimlər keçiriləcək. Bu barədə Müdafiə Nazirliyinə məlumat verilib. Bildirilib ki, Müdafiə Nazirinin rəhbərliyi ilə keçiriləcək təlimə 15 min nəfərədək şəxsi heyət, 300 ədək tank və digər zirehli texnika, 400 ədək müxtəlif çaplı raket və artilleriya qurğusu, yaylım atəşli reaktiv sistemləri, minatan və tank əleyhinə vasitələr, 50 ədək hərbi aviasiya və müxtəlif təyinatlı pilotsuz uçuş aparatları cəlb olunacaq. Təlimlərdə vətən müharibəsində qazanılan döyüş təcrübəsi nəzərə almaqla əsas diqqət qoşunların idarə olunması, döyüşə hazır olma vəziyyətinə gətirilməsi və yenidən qruplaşması, o cümlədən ümumqoşun birlikləri, raket və artilleriya qoşunları, aviasiya, xüsusi təyinatlı qüvvələr arasında döyüş uzlaşması və qarşılıqlı fəaliyyətin təkmilləşdirilməsinə yönəldiləcək. Mayın 20-sinə dək davam edəcək təlimlərdə qoşunlar eyni zamanda qanunsuz silahlı qruplaşmaların təxribatlarının qarşısının alınması və əks fəaliyyətlər terrorçuların zərərsizləşdirilməsi üzrə tapşırıqlar da icra edəcək.